44 günlük vətən müharibəsində aşağı ətrafını itirmiş qazilər yenidən vətən torpağına ayaq basa biləcəklər. 100-dən artıq qazi uzun müddətdən sonra aktivlik və funksionallığı ilə seçilən yeni nəsil protezlər sayəsində ayağa qalxıb. Vətən müharibəsi qaziləri üçün hazırlanan protezlər elektron oynaq əsasında hərəkətin tam və daha dəqiq tənzimlənməsinə, sabit, təhlükəsiz hərəkətinə imkan yaradır. Su qovuşanda bir əsgəri xilas edərkən, çox şükür ki, həmin əsgər sağ-salamatdır. Həm ayağım, yanıma düşən bir minatan mərmisinin taxtlaması nəticəsində sağ ayağımı dizdən aşağı hissəsini itirmişəm, həm də sol qulağım pərdəsi patlayıb. Bir həftədir ki, protezlə təmin olunmuşam. Yəni, hərəkətim şükür, yaxşıdır. Protezlərə öyrəşmək üçün qazilər protez ortopedik istehsalat və reabilitasiya mərkəzində müxtəlif qurğularda gündəlik idmanla məşğul olur, fizioterapiyaya cəlb edilirlər. Məmmədov Ayaz keçənin ayın 14-də bizə daxil olubdur. Deməli, Ayazın sağ baldırından, sağ but hissəsindən sağ baldırının aşağı 3-də 1-nə qədər ilizarov aparatı var, diz oynağı götürülüb. Ona görə 7 aydır Ayaz yataqdaydı. Artıq 15 gündə Ayazın sol ayağında isə güdül olduğundan ora protez qoyulubdur. 2 həftədə Ayaz ayağa qalxıb. İrəliləyişlər var, hər şey qaydasındadır. Bu, elə bir prosesdir ki, tədricən, yəni ki, etap-etap olan bir şeylərdir. Birinci kastillərlə gəzirsən, sonra tək kastillən, sonra da sərbəst yerməyə nail ola bilirsin. Füzuli Cəbrəli Zəngilan istiqam. Cəbrəli istiqamətlə min yaşamışam, tanqa ilə min, maşınla yaşamışam. 4-cü nəsil protezdir, belə rahat özümü idarə edib. Tərtər istiqamətində döyüşmüşü, talışda yaralanmışıq. Orada mələmət nəticəsində yaralandı bir qısam bitirdim. Müasir protezlərlə təmin olduq. Yavaş-yavaş özgəşirliyi idman elətdirirlər və ona uyğunlaşırıq, şükür Allaha, yəni yeriyirik. Növbəti mərhələdə yuxarı ətrafları amputasiya olunmuş qazilərdən 32 nəfəri ən son texnologiyalı protezlərlə təmin ediləcəklər. 12 nəfər qazi hal-hazırda mərhələdədir və onları da yüksək texnologiyalı protezlərlə təmin olmasını həyata keçiririk. 562 nəfər elektron əl arabasına təmin olunublar. Ümumilikdə 1038 nəfər əlil və 7874 reabilitasiya vasitəsilə təmin olunublar. Vətən müharibəsində yaralanaraq müxtəlif bədən üzvlərini, həmçinin hərəkət qabiliyyətini itirən qazilərin müasir protez və elektron əlil arabası ilə təminatı bundan sonra da davam etdiriləcək. İlahə Məmmədova, İlham Hikmətoğlu, ARB Xəbər.